Salam əziz tamaşaçılar, mən Zeynə Ömər və mənim videoma xoş gəlmişsiniz. Bugün Maral gölə gəlmişik və videomuza başlayırıq. Bəli, əziz tamaşaçılar, biz indi Maral gölə gedən yoldayıq və gedirik. Buranın təbiət də çox gözəldir və biz davam edək. Bəli, əziz tamaşaçılar, biz indi içəri daxil oluruq və Maral gölə gedirik. Biz indi Maral gölə gedən yoldayıq və çox az qalıbdır. Buralar belədir, çox gözəldir, elə deyilmi? Və biz davam edək. Mən biraz da gəldim və buralar belədir. Və biz Maral gölə gedək. Bəli, əziz tamaşaçılar, mən bu pilləkənlərdən qalxdım və Maral gölə çox az qalıbdı və biraz da qalxım, sizə oranı da göstərim. Çoxlu irəli getdikdən sonra və biz Maral gölə çatdıq. Əziz tamaşaçılar, biz gəldik Maral gölə çatdıq, o da Maral göldü. Mən biraz irəli gedib oraları sizə göstərirəm. Və mən biraz da yaxınlaşdım, burada Maral göldü. Mən daha da yaxınlaşdım və bura belədir. Çox gözəldir, deyilmi? İndi mən buraları da göstərim sizə. Əziz tamaşaçılar, videomuz burada sona çatdı. Sağ olun, salamat qalın. Görüşənə dək.